Elhad, bir məqalə qarşıma çıxmışdı. Biz indi son oyunlardan görüntüləri də izləyirik. Saytı da qeyd edək. Sport Info saytında bir məqalə çıxmışdı, məlumat çıxmışdı ki, Cəbrayıl komandasında müəyyən problemlər var və hətta başlıq da belə idi. Klub rəhbərliyi maaşları kəsdi, futbolçulara qalxdı. Belə bir başlıq vardı. Məsələ nədir? İstəyirəm ki, bax, bununla bağlı fürsət də yaranmışkən futbol sevərləri də bununla bağlı məlumat verəsiz. Belə halın baş verməsi düzdür, belə bir hal baş veribdir. Amma bunu klub rəhbərliyi istəyərəkdən, bu maaşların kəsilməsi baxımından istəyərəkdən bir addım atılmayıbdır. Çünki müəyyən bir büdcə var ki, federasiya tərəfindən bizə verilir və o büdcə də bizə yetərli olmadığı üçün və bizim də başqa bir necə deyim, maddi dəstəyimiz olmadığına görə biz federasiyanın verdiyi pulla kifayətlənirik və o federasiyanın verdiyi pul da bu futbolçuların həm maaş baxımından, həm bizim yol xərclərimiz var. Hal-hazırda ki, biz Cido Federasiyasının köhnə neftçi bazada məşqlərimizi davam elətdiririk. Yəni, bunların hamısı xərc tələb eləyir. Ona görə də rəhbərlik belə bir toplantı keçirdi və futbolçulara açıq aydın şəkildə biz yaşanan prosesi detallı şəkildə açıqladıq ki, yəni hər şey şəffaf şəkildə olur. Yəni detallı şəkildə futbolçulara məlumat verdik ki, yəni durumumuz budur. Ona görə də futbolçular çox sağ olsunlar bu təkliflə razı oldular. O məşqə çıxmamaq və yaxud da oyuna çıxmamaq söhbəti elə bir söhbət olmayıb. Sadəcə olaraq mən də futbolçu bir karyerası keçmişəm. Futbolçuların pulu kəsiləndə psixoloji olaraq, mental olaraq biraz özlərində olmurlar. Mən də futbolçulara dedim, əgər kim özünüsə narahat hiss eləyirsə, kim bugünkü məşqə hazır deyilsə, çıxmaya bilər məşqə. Yəni, mən sizi normaldır, başa düşürəm. Maddiyyat çox önəmlidir. Elə bir, böyük bir də maaş almırlar, pul qazanmırlar ki, mən deyim ki, bunların 20%-ni kəssək, bunlar yenə də deyirəm, bunların maddiyyatına təsir eləməyəcək. Amma futbolçular zədəli futbolçulardan başqa bütün futbolçular məşqə qoşuldu və futbolçularıma təşəkkür edirəm ki, belə bir anda, belə bir vəziyyətdə biz növbəti turda oynayırdıq Mingəçevir komandası ilə və 3 xalı 3 qolla qələbə ilə qazandıq. Buna görə futbolçulara efir vasitəsi ilə də təşəkkürümü bildirirəm ki, xarakter göstərdilər. Biz həm məşqçi olaraq, həm rəhbərlik olaraq futbolçularla hər zaman danışanda onlara ilk tövsiyəmiz olur ki, bura sizin bir trampilin dediyim ki, siz burada daha da inkişaf eləyib, özünüzü daha yaxşı şəkildə göstərib, böyük klublara gedə bilərsiniz. O, belə bir məsəl var, deyir, o azından kifayətlənib, gələcəkdəki o çox qazancıların önünü kəsməyin. Futbolçular da dediklərimizlə razılaşdılar. Biz də inşallah ki, çalışacağıq ki, əlavə sponsorlar cəlb eləyə komandamıza maddi yardım olsun. Çünki bilirsiniz, Qarabağ zonasını təmsil eləyən iki klub var. Biri Qarabağ komandasıdır, biri Cəbrayıl klubudur. Keçən il bizə müəyyən bir qurumlardan dəstək var idi, amma hal-hazırda birinci dəstədə olduğumuz vaxtdan bizdə yəni dəstək yoxdur, yəni maddi dəstək. Klubun rəhbərliyi Şahin müəllim öz şəxsi vəsaitindən komandanı himayələşdirirdi. Yəni bu da futbol elə bir peşədir ki, nə qədər pulun olsa da buna tək insan çatdıracaq bir şey deyil, əlavə qüvvə və kömək lazımdır. Ona görə futbolçular yenə də deyirəm, belə bir sıxıntı hər zaman ailələrdə olur. Yəni, bunun üstündən yenə deyirəm, yaxşı şəkildə atladıq, keçdik. Önümüzə baxırıq, futbolçular da qəbul elədilər, çox sağ olsunlar. Yenə deyirəm, məşqçi olaraq, rəhbərlik olaraq hər gün bu maddi məsələni fikirləşirik ki, necə eləyək ki, futbolçular psixoloji olaraq daha da yaxşı şəkildə köklənsinlər həm məşqlərinə, həm oyunlarına.